Biz indi ölkədən, xaricdən danışdıq. Ölkə hüdudlarından xarici deyirəm və nəticədə təbii ki uğurlarımız az deyil. Bu uğurlardan biri də kulinariya tərəfdə var. Bizim mətbəximiz, biz həmişə deyirik axı ki zəngindir, belədir, bütün dünyadır. Olduqca zəngindir və həqiqətən bu belədir. Çünki bir çox ölkələrdə bəlli demək olmaz ki, filan ölkələr, digər ölkələrin heç birində kulinariya yoxdur və yaxud da ki yeməyə xeyir. Bir plovun əgər bir ölkədə 200-dən çox növü varsa, pişirilirsə, bu artıq bizim mətbəxin zənginliyinin bir nümunəsidir. Mən sənə razıyam, amma inan ki, digər ölkələrdə də bu cür yeməklər, təamlar var. Təbiidir ki, indi biz hal-hazırda Azərbaycan kulinariyasının Avropada qalib gələn və bürünc menyusunun təqdimatı olub. Bu barədə biz istəyərdik ki, deməli, İlgiz hazırlayıb növbəti sujetimizi. Gəlin, birlikdə baxaq, necə olub, necə keçirilib. Təbii ki, bizə görüntülər də lazımdır. Diqqət ekrana. İki boşqab yeməyi çıxartmalı idim yarış əsnasında. Yarışda balıq, Hollywood balığı və 6 aylıq dananın beləti o yarışma tərəfindən qoyulmuş standart idi ki, yemək bundan olmalıdır. Başlanğıc yemək balıqdan, digər yemək ətdən olmalı idi. Digər məhsulların seçimi özümüzdə idi. Milli kulinariya komandamızın kapitanı Sərxan Məmmədov Qafqaz şabalıdından tutmuş, Lənkəran çayına qədər bir çox məxsusi məhsulları yeməklərdə istifadə etməklə Avropada qaliblər arasında yer alıb. İtaliyanın Rimini şəhərində baş tutan Global Aşbazlar müsabiqəsinin Avropa Qran Prisində ilk dəfə iştirak etmələrinə baxmayaraq, aşbazlarımız ümumi hesabda 4 kateqoriya üzrə 4 bürünc medala layiq görülüblər. İlan balığını çox bəyəndilər, çünki o məhsul buradan getmişdi, oran məhsulu deyildi. Biz onu burada bastırma eləyib, hissə verib saxlamışdıq və apardıq orada. Həmçinin Qarabaşaq popkornu çox bəyənildi, təbii ki, orada unikal bir şeydir. Pürelərin isə ideal olduğunu artıq biz bilirik, yəni onların söyləməsinə belə. Endemikliyinə görə bilir. Bəli, bəli. Yəni onlarda o məhsul yoxdursa, onların diqqətini daha çox çəkir o məhsul. Dünyaca möhtəbər kulinariya yarışmasında ölkəmizə üçüncülük gətirən menyu ilə tanışlıq üçün Dövlət Turizm Agentliyinin təşkilatçılığı ilə ərsəyə gələn tədbirə qastronomiya sahəsində çalışan müxtəlif təşkilatların nümayəndələri, asosiasiyaların üzvləri, milli kulinariya komandamızın heyəti dəvət olunmuşdu. Bizim kulinariya komandasının baş məşqçilərindən. Qazanılmış uğur münasibəti ilə Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev də öz növbəsində Azərbaycan milli kulinariya komandasının məşqçilərini, aşbazlarını, qənnatçılarını təltif etdi. Milli kulinariya komandamızın məşqçisi Kelvin John qalibiyyət üçün menyularda milli təamlarımızın dünya standartlarına uyğunlaşdırılmasının önəmini vurğuluyur. Təbii ki, kadr hazırlığını da unutmaq olmaz. Gənc tələbələr kulinariyanın fundamental biliklərinə yiyələnirlər, müxtəlif yeməklərin hazırlanmasını öyrənirlər. Deməliyəm ki, onların arasında perspektivli gənclər çoxdur. İnanıram ki, onlar gələcəkdə Azərbaycana uğur gətirəcəklər. Azərbaycan dövlətinin yumşaq siyasətini icra edən Milli Kulinariya Mərkəzi özünün yeni logosunu ilk dəfə ictimaiyyətə təqdim etdi. Sümbül, xarı bülbül, alov və nar elementlərindən ibarət kompozisiya Azərbaycanın mədəni irsi və mətbəximizə aiddir və həyatın daimiliyi, davamlılığı və sonsuzluğu kimi mənalandırılıb. Milli Kulinariya Mərkəzinin sədri Orxan Sadıqov xaricdən dəvət olunan mütəxəssislərlə birgə yeni dərsliklərin hazırlandığını, həmçinin milli yeməklərin sənədli siyahısı təsbit olunacaq, reyestrin qurulduğunu bildirir. Ümumiyyətlə, Milli Kulinariya Mərkəzinin tamamilə yeni formatda təqdimatını düşünürük. Bu təqdimat elmi metodoloji mərkəzə çevrilməkdir. Yəni, assosiasiyalarda birləşən aşbazlar artıq assosiasiyalar vasitəsilə idarə olunacaqlar. Bizim görəvimiz isə kulinariya sahəsini Milli Elmlər Akademiyasının bir şöbəsinə çevirməkdir. Proqnozlar vermək, təhlil etmək, qida təhlükəsizliyi zəminində proqnozlar vermək, tamamilə yeni yanaşmayla qida mühəndislərini formalaşdırmaq, yetişdirmək. Biz bunun üzərində işləyirik ki, Azərbaycan yeməyi, küçə yeməyi artıq nəinki Azərbaycanda, Cənubi Qafqazda və bölgədə bir dəb alınması alınsın.
Qeyd edək ki, Milli Kulinariya komandamız həm də gələn il Singapurda keçiriləcək Dünya Aşbazları Konqresinin finalında Azərbaycanı təmsil etmək hüququ qazanıb.